Daxili İşlər orqanları tərəfindən kultivasiya yolu ilə yetişdirilən narkotik tərkibli bitkilərin aşkar edilməsi istiqamətində tədbirlər davam etdirilir. Növbəti belə əməliyyat çərçivəsində 1 tondan artıq çəkidə çətənək yolları aşkarlanıb. Daxil olmuş məlumat əsasında Sabunçu rayon polis idarəsi 14-cü polis bölməsi əməkdaşlarının həyata keçirdikləri növbəti uğurlu əməliyyat tədbiri nəticəsində narkotik vasitələrin aqrotexniki qaydada kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən Maştağa qəsəbə sakini Vüqar Əliyev saxlanılıb. Ona məxsus qəsəbə ərazisində yerləşən bağ evinin həyətindəki ümumi sahəsi 1800 kvadrat metr olan 3 ədəd istixanaya baxış zamanı ümumi çəkisi 1 ton 104 kiloqram olan 7190 ədəd çətin Çətənək yolu aşkar edilib. Əliyev ifadəsində narkotik tərkibli bitkiləri bir müddət əvvəl əkdiyini və xüsusi qulluq eləyərək yetişdirdiyini etiraf edib. Onun məqsədi isə çətənək yollarını qurudandan sonra satmaq olub. Nədir bunlar? Marixana. Nə üçün bura düzmüsünüz? Qurumal, qurumal. Bəs bunlar nədir? Marixana. Nə üçün əkmişsiniz bunu? Məqsədiniz nə idi bunu əkmişdə bu qədər? Və satmaq üçün. Başqa yerlərdə var mı? Ha, orada var. Ustam, Axtarış zamanı Vüqar Əliyevə məxsus istixanalardan əlavə olaraq qurudulmuş formada satış üçün nəzərdə tutulan 5 kilogram 100 gram narkotik vasitə marixuana da aşkar edilərək götürülüb. Öz əlində 2-3 bundan əvvəl istifadəm üçün narkotik etmişdim. Onu tümünü yığdım, 3 ay bundan qabaq, 7000-dən qədər əltimə ekdim narkotik. Faktla bağlı 14-cü polis bölməsində toplanan materiallar Sabunçu rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Əməliyyat və istintaq tədbirləri davam etdirilir.